Mazar şəhərinin şərqi qismində yerləşən katta bir sahədə bugün bir qança Özbekistanlıq və Afğanistanlıq yuxarı mərtəbəli məqamlar iştirakı ilə bu körgəzmə rəsmən açıldı. 40-dan artıq şəhərdə Özbekistanda işləb çıxarılan türlü məhsullar körgəzməyə qoyulgan. Cümlədən yeyimlik maddələr, quruluş məhsulları bu yerə körgəzməyə qoyulgan. Afğanistan icraiyyə rəisi Abdullah Abdullah bu körgəzməni ötən mühim ətəb aynı körgəzmədək Özbekistan tamamıdan Afğanistan məhsulatlarına bazar tapılışı üçün körgəzmə açılışı kerakligini təkidlədi. Bunda Özbekistan baş vəziri Afğan tücarlarına qolay şərait yaratıb verişini söz verib, Afğanistan tücarları həm öz tücari məhsulatlarını Özbekistanda alıb barıb satışka imkaniyyət mavcud dedi və bunda köpürək etibar qaratılışını təkidlədi. Mən aldımda Özbekistanlıq həyat bilən kelgən tədbirkarlardan biri bilən söhbət qıldım. Əsasən, kündəlik həyatda işlətdirilədiyən sapal büyümlərimiz, milli libaslarımız, həm üyüqə işlətkəni boladiyən hər xil dəstirxan deyimiz, milliçə, bizim mədəniyyətimizdən, Afğan mədəniyyəti bir-birə yaxın boyqəndən keygin, hünərmətlərimizin məqsulatları həm hər bir Afğanistanlıq fəqaralarına yetkizi veriş, həm də biz Özbək Afğan dostanəliyini şu sada yolu bilə rivajləndiriş aldığımızda məqsəd qılıb durub biz. Həmkarlaşışını bundan keyin, yəni həmkəyirək alıb barışını rejələşdirəmiz. Əlbəttə bu körgəzmə 3 günlük bolub. Nihayət bu yerdə alıb gelirilən tücari məhsulatlar əndə Afganistan xalqa satışqa qoyuladı. Ondan keyin həm mürəşində tücarlarını barıb gelişləri davam etədi və bu barıb geldilər küçə itirilədi.